Son zamanlarda bir şübhəni yaydılar sosial şəbəkələrdə və şiənin əleyhinə istifadə edirlər. Deməli, bu şübhə təfxiz şübhəsi ilə məşhurdur və bunu yayanlar İslam düşmənləri Sehyunist Yahudilərdən tutdu, Sehyunist Məsihlərdən tutdu, hətta onların düzəltdiyi, qurduğu firqə, təkfirçi, terrorçu, sələfilər ya həmən Vəhabilərdir. Və həmçinin bəzi sünni elm əhliləri də vardır ki, bu şübhəyə əl ataraq öz aləmlərində elə bilirlər ki, şiəliyi gözdən salırlar, şiənin alimlərini pis göstərirlər. Əzizlər, bu şübhə nədir, nədən ibarətdir və bunun cavabı nədir? Deməli, bunlar deyirlər ki, güya şiə alimi, böyük alimi İmam Xomeyni rəhmətullahi əleyh öz Təhrirül Vəsilə kitabında belə bir məsələyə fitva veribdir ki, bəli, az yaşlı qızla, yəni 9 yaşına çatmamış yaşında olan qızla evlənmək olar. Bir şərti vardı. Yaxınlıq etmək olmaz o qızla, lakin bəzi ləzzətlər şəhvət üzü ilə almaq olar, məsələn, təfxiz etmək olar, öpmək olar, belə bir sözlər. Amma gəlin görək, doğrudan da İmam Xomeyni rəhmətullahi əleyh belə bir şeyə, belə bir məsələyə fitva veribdir, belə bir şeyi icazəli görübdür, yoxsa yox. Bu cavabı bilmək üçün, bu həqiqətə çatmaq üçün biz gərək İmam Xomeyni rəhmətullah əleyhin kitablarını tanıyaq. Nə sahədə yazılıbdır? Baxın əzizlər, məsələn, tələbələr ki gedirlər təbabət öyrənməyə, təbabət sahəsində bəzi ixtisası kitablar yazılıbdır. Məsələn, Harrisonun daxili təbabət prinsipləridir, farmakologiyadır, insan bədəninin anatomiyasıdır, fiziologiyasıdır. Belə bir kitablar oxuyurlar və yaxud musiqi sənətinə gedənlər, musiqi sahəsində dərs oxuyanlar gedirlər, ixtisası olaraq həmən kitabları oxuyurlar ki, musiqiyə yazılıbdır. Yoxsa gedib fermaçılığa yazılan kitabları oxumurlar, təbabətə yazılan kitabları oxumurlar, hüquqşünaslıq kitablarına gedib müraciət etmirlər. Hər bir sahənin özünə məxsus kitabları vardır. Dini məktəblərdə də dini tələbələr ki, ictihad məqamına, rütbəsinə çatmaq istəyirlər, fəqahət öyrənmək istəyirlər, o zəminədə Təhrirül Vəsilə kitabı kimi kitablar yazılıbdır. Təhrirül Vəsilə kitabı da o kitablardan biridir ki, ixtisasi olaraq dini məktəblərdə ictihad dərəcəsinə çatan tələbələr üçün yazılıbdır. Bu kitabda gələn hökmlər, məsələlər hamısı çox hissəsi fərzi və nəzəri hökmlərdir, qanuni hökmlərdir. Bu kitab əməli risalə deyil. Bunu əməli risalə göstərən Vəhabilər anlaya bilmir ki, xeyr, bu təhqiqat bir kitabıdır. Əməli risalə İmam Xomeyni rəhmətullahi əleyhin əməli risaləsi bu kitabdır. Yəni, axır fitvaları, son fitvaları təqlid edən insanlar üçün, müqəllid olan insanlar üçün yazılan kitab bu kitabdır. Risalə Tozihul Məsail. Buna əməl etməlidirlər o insanlar, o şəxslər ki, təqlid edirlər İmam Xomeyni rəhmətullahi əleyhə. Və bu kitabda bunun içində heç bir məsələ təfxiz haqda yoxdur. Əvvəl varağından vurasız, varaqlayıb axırına gedəsiz. Təfxiz haqda və yaxud uşaqla evlənmək haqda belə bir sözlər, söhbətlər qətiyyən yoxdur. Əksinə, burada neçə dənə şərtlər, çətin şərtlər vardı oğlan və qızın evlənməyinə. Oğlan və qız hər ikisi gərək buluğ həddinə çatmış olalar, hər ikisi gərək rizayətləri ola, hər ikisi rəşid və rəşidə ola, yaxşı ilə pisi ayıra bilər. Əgər bir qız 18 yaşı vardısa, 19 yaşı vardısa, yaxşı ilə pisi ayıra bilmir, rəşidə deyil, onun evliliyi İmam Xomeyni deyir ki, düz deyil, batildir, nikah batildir, evlənə bilməz. Hətta bu Təhrirül Vəsilə ki, bu Vahabilər, İslam düşmənləri, hətta sünnilər ki, iddia edir, bəli, belə bir şeyə fitva verib İmam Xomeyni, o cür deyil, fitva verməyib, burada fitva adında bir şey yoxdur. Bu Təhrirül Vəsilənin başqa yerində də onun əksi yazılıbdır. Necə ola bilər ki, yaxşı, İmam Xomeyni əgər bir yerdə fitva veribdirsə, başqa yerində niyə onun əksini danışır? Bu onu göstərir ki, İmam Xomeyni rəhmətullahi əleyh fitva verməyibdi bu haqda. Bu Vahabilərin əli hər yerdən üzülür, bizim əsli şübhələrimizə, əsli suallarımıza cavab verə bilmirlər. Ona görə də bu cür fər'i, fiqhi məsələlərə əl atırlar ki, güya biz indi eləyə biləcəyik bu şiəliyi gözdən salar. Halbuki öz nadanlığına imza atır bunlar, cəhalətlərinə imza atırlar bunlar. İslam düşmənləri, Yəhudilər, Sehyunist, Məsihlər nə üçün bu şübhəni atdı? 20-25 il bundan əvvəl niyə atdılar şiələrə? Buna görə ki, İmam Xomeyni rəhmətullahi əleyh özü demişkən böyük şeytan Amerika kimi ölkənin qarşısında dayandı. İsrailin, İngilisin qarşısında dayandı. Və onlar da gördülər ki, İmam Xomeyni rəhmətullahi əleyh nə gücə malikdir, ümumiyyətlə şiənin nə gücə malik olduğunu gördülər. Ona görə də getdilər bəzi, məsələn, belə məsələlərdə bəzi hissələrin ayırdılar və gətirdilər, yaydılar sosial şəbəkələrdə, kitablarda çap etdilər ki, bəli, şiəlik budur, şiələr budur, şiənin alimləri bu cür bir fitvalar verir və halbuki belə bir şey yoxdur. Baxın əzizlər, təhqiqat kitabı, məsələn İbn Sinanın kitabında yazıbdır ki, İbn Sina
bəzi insanların mədfuları, nəcasətləri filan rəngdə və filan şəkildə olur. Bu cür şəkildə, bu cür formada olanda, rəngdə olanda onların nəcasəti turşdadır, acıdadır. Çox üzr istəyirəm bu misala görə. Amma İbn Sina bunu öz təhqiqatın yazıbdır. İbn Sina gedib o nəcasəti dadmayıbdır ki, deyən bu dadı verir, turş dadı verir. Xeyr. İbn Sina bunu demək istəyir ki, bəli, mənim təhqiqatımda, mənim araşdırmalarımda mən bu nəticəyə çatmışam. Mən bunu təhqiq edib yazmışam bura. Nəinki İbn Sina gedib onu o əməli görə və o əməli caiz bilə cəmaata deyək ki, bəli, gedin dadın bu işi, gedin dadın o nəcasəti və bilin ki, bu məsələn, bu nəcasət, bu məzzəni, bu dadı verir. Xeyr, belə bir şey yoxdur. Bu təhqiqat kitabıdır. Təhqiq etmək kitabıdır. Araşdırıb İmam Xomeyni öz araşdırmasını yazıbdı bura və buna fitva deməzlər. Beləliklə, bu söz-söhbətlər ki, Vahabilər gətirir ortaya, İslam düşmənləri gətirir ortaya, Sünnilərdən atırlar ortaya, bunlar hamısı yanlışdır və İmam Xomeyni rəhmətullahi aleyhin Tozihul Məsail risaləsində, əməli risaləsindəki ümum cəmaat üçün yazılıbdır, belə bir şey gəlməyibdir.